Qoyşana məxsus faydalı qazıntı yataqlarının qanunsuz istismarına qarşı etirazlar artıq 2 aydan çoxdur ki, davam edir. Bu gündə yolun humanitar məqsədlər üçün açılğı olduğunu göstərən görüntülərlə yadda qalıb. Daha ətraflı məlumatı indi bizə şad olan əməkdaşımız Rahim çatdıracaq. Axşamınız xeyir olsun Rahim. Bu günün xülasəsini buyur səndən eşidək. Nələr baş verib, nələr yaşanıb? Təfərruatlara baxaq. Salam, axşamınız xeyir olsun. Vəfa, bəli, Xankəndi-Laçın yolunda aksiyalar hələ də davam edir və artıq 2 aydan çoxdur ki, aksiya ərazisi boş saxlanılmır. Bu döyğələrdə də həm Xankəndi, həm Laçın istiqamətində aksiya iştirakçıları öz yerlərindədillər. Havanın şaxtalı, qarlı keçməsinə baxmayaraq onlar öz tələblərində, şüarlarından bir an olsun belə geri qalmırlar və hər zaman ərazidədillər. Qeyd etdim ki, ərazidə humanitar nəqliyyat vasitələrinin keçidi üçün hər zaman yol açıqdır. Aksiya iştirakçıları onların ərazidən sən humanitar nəqliyyat vasitələrinin sərbəst və təhlükəsiz hərəkəti üçün ıı, mütləq şərait yaradılar və bu gün də səhər saatlarında Beynəlxalq Qızılqaç Komitəsindən məxsus olan altın nəqliyyat vasitəsi 13 erməni ailəsini Ermənistana apardı. Rusiya sülh məramlarına məxsus olan nəqliyyat vasitələrinin hərəkəti isə hər zaman olduğu kimi bu gün də intensivdir və ümumilikdə bu gün ərzində ıı, bu yoldan keçən nəqliyyat vasitələrinin sayı artıq 50-ni keçib gecə saatlarında da biz burada olacağıq axçıq iştirakçılarına bərabər, bərabər və müşahidələrimiz davam edəcək. Operatorumuz vasitəsilə zəhmət olmasa göstərir ki, axçıq iştirakçıları hər zaman öz yerlərindədirl. Hal-hazırda axşam yeməyi vaxtıdır və axçıq iştirakçıları ə, həm çadırlarda, həm də elə ərazidə ə, axşam yeməklərini yeyirlər və yeməkdən dərhal sonra yenə də öz yerlərindədirl və yemək vaxtı olmasına baxmayaraq onlar növbəli şəkildə ən azından ə, buranı bir an olsun belə boş saxlamırlar. Bu dəqiqə onun məlumatları bunlardır vəfalı. Rəhim ətraflı məlumata görə minnətdaram sənə. Davam edirik son günlə